Salam, hər vaxtınız xeyirli olsun. Xəmsə Milli İntellektual Oyunu yenidən İctimai Televiziyanın efirindədir. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi İctimai Televiziya, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının birgə təşkilatçılığı ilə Universitet Ligası davam edir. Ötən həftə yarım finalın 2 iştirakçısı artıq müəyyən olundu. Bu həftə isə B qrupunun komandaları mübarizəyə qoşulurlar və daha 2 yarım finalçı bugün müəyyən olunmalıdır. İştirakçı komandalarla əvvəlcə tanış olaq. Ali Neft Məktəbinin komandası. Azərbaycan Dövlət İqtisad Universitetinin komandası. Azərbaycan Turizm İnstitutunun komandası. Və Azərbaycan Dövlət Dəniz Akademiyasının komandası. Oyuna başlaya bilərik. İlkin olaraq bəlli round keçiriləcək. Beş mövzu öncədən elan olunur. Komandalar mövzulara uyğun olaraq öz oyuncularını təyin edirlər. Diqqətli olun. Mövzuların adları belədir. Qəribə qanunlar, Kərgədan, Avropalılar, Argentinada, NBA və Səid adlanan mövzular var bəlli roundda. Komandalar müzakirə edə bilərlər. Qeyd edeyim ki, verilişimizin tərəfdaşı National Geographic Azərbaycan jurnalıdır. Jurnalın noyabr buraxılışı artıq satışdadır. Bu sayda qurbanını zombiyə çevirən parazitlər, soyuğa davamlı mərakeş meymunları, Everestdə qalxarkən qar uçqununa düşmüş şəriflər, Taylandda qəliz siyasi vəziyyət, mərcan rifləri ilə məşhur olan Cənubi Layın adaları, son elmi yeniliklər haqqında oxuya bilərsiniz. National Geographic Azərbaycan jurnalı əsl intellektualların seçimidir. Digər tərəfdaşımız isə ingilis dilini öyrənməyin ən praktik üsulu olan məşhur Callum metodunun ölkəmizdəki təmsilçisi London School şirkətidir. İngilis dilini 4 dəfə tez öyrənmək istəyirsinizsə, London School'a müraciət edə bilərsiniz. Oyuna başlaya bilərik. İlkin olaraq bəlli roundda qəribə qanunlar mövzusu oynanacaq və biz ilk iştirakçıları gözləyirik. Buyurun. Qəribə qanunlar mövzusu ilk sual 100 xal. 2014-cü ildə qəbul olunmuş qanunlardan birinə görə, Argentinanın Rosario şəhərində yeni doğulan uşaqlara bu futbolçunun adını qoyma qadağan edilmişdi. İki komanda düyməni çıxıb, üç oldu. İlk olaraq Ali Neft Məktəbi. Lionel Messi. Şəhər həm də futbolçunun doğum yeridir. Messi məhz Rosario şəhərindəndir. Messi cavabı düzdür. İlk sual düzgün cavab var, hesab açıldı. Amerika Birləşmiş Ştatlarının Georgia ştatındakı qəribə qanunlardan birinə görə mağazalarda bunların paltarsız olması rəsmi olaraq qadağandı. İlk olaraq İqtisad Universiteti. Manikenlərin. Manikenlərin, düzdür. Cavab doğrudur. Avstraliyada olan maraqlı qanunlardan birinə görə uşaqlara siqaret çəkmək sərbəst olsa da qəribədir ki, bu qadağan edilmişdi. Təsəvvür eləyin, uşaqlara siqaret çəkmək qadağan olunmayıb. Ancaq bu qadağan olunub. Nə qadağan olunub? Üç komanda İqtisad Universiteti məzarı qabaqlayıb. Bəlkə siqareti almaq dükkanı. Siqareti almaq. Bax, bu düzdür. Amerika Birləşmiş Ştatlarının Arizona ştatında məhz bunları kəsməyin, zədələməyin cəzası 25 dollara başa gələ bilər. Nələri? Kaktus. Bunlardan biri Meksika bayrağında da təsir olunmuşdu. Kaktus. Olduqca məhsuldar bir başlanğıc, məhsuldar bir start, bütün suallar tapılır. Məhz bu Amerika Birləşmiş Ştatları şəhərində qadını hərəkətdə olan avtomobildən bayrı atmaq qadağandı. Şəhər Michigan ştatının ən böyük şəhəridir. Amerika Birləşmiş Ştatlarının şəhəri və burada qadını avtomobildən bayrı atmaq qadağandı. Hansı şəhər? Versiya deyim, versiya. Hansı versiya var idi? Detroit. Avtomobili mən vurğu ilə deyirdim axı. Detroit var idi. Amma Birləşmiş Ştatların avtomobil paytaxtı. Detroit, düzgün versiya var idi, eşidirdim. Gəlin. Kərgədan adlanır növbəti mövzumuz. Növbəti oyunçular, buyursunlar. ...1956-1970-ci illərdə bu Afrika ölkəsinin qərbinin mərkəzindən nəhəng Kərgədan təsvirini görmək olardı. Bu dövlət 2011-ci ildə iki yerə parçalandı.
Bu Sudan olmalı. Bu Sudan'dı. Doğrudur. 1995-ci ildə ekranlara çıxan bu filmin posterlərindən birində iki kərgədan və oyun zərlərini görmək olar. Filmdə baş rolda Robin Williams qarşımıza çıxır. Uşaqlar, kərgədan və oyun zərləri. 95-ci il filmi. Jumanji. Jumanji. Doğrudur. Urfan bu sualı düzgün cavab verdi. Afrika qitəsinə xas böyük heyvanların ən təhlükəliləri böyük beşlik adı ilə məşhurdur. Bunlardan ikisi Afrika kəlləri və bəbirdir. Digər üç heyvanı isə siz tapmalısınız. Ən təhlükəli heyvanlar böyük beşlik Afrikada. Kəl, bəbir, qalıb üçü. Üçünü siz tapmalısınız. Cümlələr sıxıldı. Cümlələr sıxıldı artıq. Dəniz Akademiyasına cavab eşitdirik. Üç heyvan. Kərkədan, bir də fil. Düzdür. Fil, kərkədan və aslan. Doğrudur. Üçün də düz saydı. Personajların tanıdığınız real adamlarla hər hansı bir oxşarlığı tamamilə təsadüfüdür. Eşitdiyiniz müəllif qeydini Maksud İbrahimbəyev məhz bu əsər haqqında yazmışdı. Hansı əsər haqqında yazıb Maksud İbrahimbəyev bu qeydləri? Həmin əsər əsasında filmə çəkilib. Gənc qadının kişisi, səhv eləmirəmsə, belə adlanırdı filmin adı. Əsərin adı isə Kərgədan Buynuzu idi. Kərgədan Buynuzu. Və mövzudan son sual. 2012-ci ildə İranlı rejissor Bəhmən Qubadi tərəfindən çəkilən bu filmdə Kərgədan mövsümü. Baş rollarda Monika Bellucci və Yılmaz Erdoğanı görə bilərik. Monika Bellucci və Yılmaz Erdoğan Kərgədan mövsümü düzgün cavabdır. Mövzu sona çatdı. Gəlin. Avropalılar Argentinada mövzusunu oynayırıq. Avropalılar Argentinada mövzusunu oynayırıq. İlk sual 100 xal. Magellan, Rotterdamlı Erasm, Amerigo kimi avtobioqrafik kitabların müəllifi olan bu yazıcı ömrünün son günlərini Argentina və Braziliyada keçirmişdi. Belə deyək, avtobioqrafik kitabları ilə məşhur idi. Fuşe haqqında da 11 kitabı var. Eyni zamanda Magellan, Erasm, Amerigo. Söhbət Stefan Zweig'dən gedirdi. Stefan Zweig. 1923-cü ildə ailəsi tərəfindən Argentinaya göndərilən və burada tütün ticarəti ilə fəaliyyətə başlayaraq milyonçuya çevrilən bu Yunan Jacqueline Kennedy ilə də eşq macərası yaşamışdı və hətta onlar evlənmişdilər də. Kim? Aristotel Onassis. Aristotel Onassis, doğrudur. Yunan milyonçu. 2013-cü ildə 1944-1959-cu illərdə 15 ilə yaxın Argentinada yaşayan bu həkimin həyatından bəhs edən Vakolda filmi çəkilmişdi. Həmin müddətdə 15 il təxminən Argentinada yaşaması ehtimal olunur. Belə versiya var ki, o suda çimərkən boğulub ölmüşdü. Kimdi o? Dr. Həkim? Phillips. Kim? Dr. Phillips. Yox, cavab səhvdir. Söhbət, belə deyək, daha doğrusu Argentinada gizlənirdi. Gizlənirdi, müharibədən sonra qaçmışdı. Həkim, ölüm mələyi. Kim idi? Josef Mengele. Josef Mengele. Məşhur nasist cinayətkarı, belə deyək. 1985-ci ildə Argentinada dünyasını dəyişən bu macar ixtiraçının adı Laszlo Birot. Dircəkli qələmlə yanaşı çəkilir. Laszlo Birot. Cavab doğrudur. 2011-2014-cü illərdə karyerasını River Plate klubunda davam etdirən bu fransız futbolçu 2000-ci ildə Avropa çempionatının finalında qızıl qolla İtalyanları məyus etməyə bacarmışdı. Fransa Avropa çempionu olmuşdu. Kimdir o? Trezeguet. David Trezeguet. Doğrudur. Məhz David Trezeguet. Onun qolu da Fransa Avropa çempionu olmuşdu. Buyurun, mövzu yekunlaşdı. NBA adlanan mövzu olacaq. Oyunçular öz yerlərini aldıqdan sonra. Məhz bu komandanın adı 1975-1985-ci illərdə Kansas City Kings adını taşımışdı. Hansı komanda? Bu Sacramento Kings. Bəli, Sacramento Kings. Əvvəlcə Kansas City Kings-dir. Əfsanəvi məşqçi Phil Jackson öz kitabında məhz onunla bağlı xatirələrini belə bir başlıq altında vermişdi. Michelangelo ilə işləmək. Michelangelo ilə kim haqqında?
Bu dəfə də Elgün. Michael Jordan. Michael Jordan. Əlahəzrət hava. Michael Jordan, düzdür. Karikaturalardan birində Kevin Garnett, Ray Allen və Paul Pierce. Kevin Garnett, Ray Allen və Paul Pierce məhz bunu gəmidən aşağı tulluyurlar. Uşaqlar, mən kimlə gedirəm? Nəyə tulluyurlar? Yakır da şey... Lövbəri? Lövbə. Cavab səhvdir. Bir dolu. Dənəcə akademiyası? Basketbol səbəti. Yox, bir cavab səhvdir. Garnett, Allen. Əvvəlcə getmək lazım bu basketbolçuları harada oynayırlar? Boston. Nə idi onda? Yəqin ki... Boston düz deyirsən. Boston Celtics'in basketbolçuları. Əfsanəvi üçlü olublar bu. Üçlü olublar. Və nəyə atırlar? Çay. Çay atırlar. Boston çay da əsgahın işarə var idi karikaturada. Çayı atırlar gəmidən aşağı. Nəyi? Gel çıxdız. Bloglardan birində yarı zarafatla qeyd olunur ki, siz öz meydanınızda onları hirsləndirə bilməzsiniz. Çünki onlar səfərdə qırmızı forma ilə çıxış edirlər. Bəlkə Chicago Bulls. Öküzü hirsləndirmək üçün qırmızı rəngdən istifadə olunur və onlar qırmızı geyindikləri üçün siz qırmızı geyinə bilməzsiniz və onları əsəbləşdirə bilməzsiniz. Chicago Bulls düzgün cavabdır. Steve Nash 1996-cı ildə məhz bu komanda tərəfindən draft edilmişdi. Maraqlıdır ki, o 1998-ci ildə klubu tərk etsə də 2004-cü ildə yenidən qayıtmış və klubun əfsanəsi çevrilmişdi. Bu yəqin ki, Phoenix Suns-dır. Uy, Phoenix Suns-dır. Düzdür. 500 sal. Cavab doğrudur. Son mövzu. Bəlirant da Səid adlanır. Son oyuncular gəlsinlər. Səid mövzusu ilk sual 100 xal. 1972-ci ildə anadan olmasının 100 illiyi münasibəti ilə Ordubad rayonunda məhz onun ev muzeyi açılmışdı. 4 komandanın 4-ü də turizm institutu qabaqlayıb. Məhz Səid Ordubad. Məhz Səid Ordubad, doğrudur. Əsası 1859-cu ildə qoyulan Port Said şəhəri məhz bu ölkənin sərhədində yerləşir. Şəhər Süveyş kanalı və Aralıq dənizi sahillərindədir. Hansı ölkədə? Ölkənin sərhədində. Bu dəfə turizm. Misir. Misir, doğrudur. Misir. Cavab düzdür. 1429-1431-ci illərdə Əbu Səid məhz bu dövlətin hökmdarı olmuşdu. 1429-1431-ci illərdə Əbu Səid məhz bu dövlətin hökmdarı olub. Neft məktəbi, ali neft məktəbinin cavabı. Şirvanşahlar. Yox, cavab səhvdir. Şirvanşahlar deyildi. Əbu Səid Qaraqoyunlu hökmdarı olub. Qaraqoyunlu. 400 xallıq sual gəlir. Səid Sarıoğlu məhz bu türk yazıçısının... Qurban Səid. Səhvdir cavab. Səid Sarıoğlu məhz bu türk yazıçısının Futbol Kralı romanının baş qəhrəmanıdır. Qol Kralı filmində isə Səidi məşhur komediya ustası Kemal Sunal canlandırmışdı. Futbol Kralı əsərinin müəllifi, filmə çəkilib Qol Kralı, orada Kemal Sunal oynayıb həmin Səid Sarıoğlu rolunu. Məşhur bir faktdır, Futbol Kralı romanının müəllifi Əziz Nesin idi. Əziz Nesin. Və mövzudan son sual dəyəri 500 xal. Çağdaş Azərbaycan dilçiliyinin banilərindən biri olan bu şəxs dünya türkologiyasında ilk dəfə Mahmud Qaşqarlının Divan-ı Lüğət Türk əsərini dilimizə tərcümə edib. Bu bir qədər mürəkkəb sual idi. Xalid Səid Xocayev. Yadda saxlayın. Buyurun. Oyunun ilk mərhələsi bəlli round sona çatdı, sırada şərtli rounddur. Şərtli roundun qaydaları belədir. Mövzular növbə ilə elan olunur. Komandalar sırayla öz oyuncularını tribunaya göndərir. İlk olaraq biz şərtli roundda Tarkovskinin filmləri mövzusunu oynayırıq. Şərtli anda başlaya bilərik. İlkin olaraq Tarkovskinin filmləri mövzusu oynanacaq oyunçular öz yerini aldıqdan sonra. Xal durumuna baxaq. Ali Neft Məktəbi mənfi 500, Turizm İnstitutu 100 xal, Dəniz Akademiyası 400 və İqtisad Universitetinin komandası 3100 xalla liderdir ilk mərhələdən sonra. Tarkovskinin filmləri mövzusundan ilk sual 200 xal. Bu, həm Elçin Şıxlı tərəfindən təsis edilmiş qəzet,
Həm 1996-cı ildə Erhan Güleryüz və Cəmil Özələn tərəfindən yaradılan türk rock musiqi qrupudur. Qəzet Azərbaycanda. Bəlkə duman. Cavab səhvdir. İqtisad Universiteti Urfan cavab verir. Güzgü. Ayna, düzdür. Zərkala. Radioaktiv bölgələrə gedənlərə bələdçilik edənlər məhz bu adı daşıyır. Stalker. Stalker, düzdür. Bu həm də Tarkovskinin məşhur bir filmin adı Stalker. 1961-ci ilə fantastik yazıcı Stanislav Lem tərəfindən... Solaris. Məhz bu roman çapdan çıxmışdı. Romanda dünyaya yaxın olan eyni adlı planetdən bəhs olunur Solaris. Tarkovskinin bu adlı filmi var. BBC-nin sənədli filmlərinin birində, 1-ci və 2-ci dünya müharibələrində vətəndən uzaqda döyüşən Amerika əskərlərinin ən çox bundan əziyyət çəkdikləri bildirilir. Vətəndən uzaqda döyüşən Amerika əskərləri ən çox bundan əziyyət çəkirlər. Nədən? Bəlkə nostalgiyadan. Nostalgiyadan, düzdür. Nostalgiya, daha bir düzgün cavab. 1360-1428-ci illərdə yaşayan... Ola bilsin, bu Andrey Rublyovdur. Bu Rus rəssamı daha çox freska və ikonalar ilə məşhurdur. O həm də rejissorla adaşdır. Andrey Tarkovskinin bir filmi də var. Andrey Rublyov. Düzgün cavab edir. Mövzunun bütün sualları tapıldı. Buyurun. Kapitan adlanır növbəti mövzumuz. Kapitan mövzusunu oynayırıq. İştirakçılar öz yerlərini tuta bilərlər. Gəlin. Küs xallıq. Sual belədir. Qızıl Maral gəmisinin kapitanı bu ingilis səyahət və dəniz qulduru idi. Həli cavab verir. Olsun Francis Drake. Francis Drake. Düzdür, həm də dəniz qulduru idi. Cavab doğrudur. 2013-cü ilə çəkilmiş bu filmdə 3 komanda düyməni sıxıb turizm institutu əli qabaqlayıb. Kapitan Phillips üçün olsun. Maersk Alabama gəmisinin Somali piratlar tərəfindən qaçırılmasından bəhs edilir. Kapitan Phillips, cavab doğrudur. Olduqca məhsuldar bir oyun izləyirik. Kapitan Haddock, məhz bu Belçikalı komiks personajın ən yaxın dostu idi. Onun adını təkrarlanan ecalı sözlə tapmalısınız. Təkrarlanan ecalı sözlə tapmalısınız. Belçikalı komiks personajın ən yaxın dostu kapitan Haddock idi. Onun adı Tintin. Tintin idi. 1937-ci ildə yazılmış Qum Dəryasının Kapitanları romanının müəllifi məhz bu Braziliyalı yazıçıdır. Qum Dəryasının Kapitanları kifayətlərə məşhur bir əsər, məşhur bir fakt düymə isə sıxılmır. Təəssüf ki, George Amadou. George Amadou. Kapitan John Price bu məşhur kompüter oyunun baş qəhrəmanlarından biridir İqtisad Universiteti. Call of Duty. Düzdür. Call of Duty, düzdür. Cavab doğrudur. Mövzu sona çatdı. Kosmonavtlar adlanır mövzumuz. Kosmonavtlar. Kosmonavtlar mövzusunu oynayırıq oyuncular öz yerlərini ala bilərlər. X-O-Q-S xal. Bu filmin sonlarındakı 3 komanda... The Gravity. İlk olaraq düyməniz İqtisad Universiteti komandası sıxıb cavab. Gravitasiyada. Cavab səhvdir. Ali Neft Məktəbinin cavabını alırıq. Bu filmin sonu deyək ki, 3 komanda düyməniz sıxıb. İlk versi səhv oldu. 108 dəqiqə. Bu cavabı da səhvdir. Turizm. Apollon 13. Bu cavabı da səhvdir mən. Dəniz Akademiyasının sualı sona kimi oxuyuram. Bu filmin sonlarındakı taksi sürücüsü Almanyanın ilk kosmonavtı olan Zygmunt Jähn idi. Zygmunt Jähn. Versiya yoxdur. Sizdə də versiya yoxdur. Əlvida Lenin filmindən söhbət gedirdi. Əlvida Lenin. Goodbye Lenin. Amerikalı aktyor Tim Allen oyuncaq hekayəsi trilogiyasında məhz onu səsləndirmişdi. Bas. Buzz Lightyear. Düzdür. Məhz onu. Səsləndirmişdi. Buzz Lightyear düzgün cavabdır. 1967-ci ilə çəkilmiş
Ayın yaxınlığında rəsm əsərinin müəllifi bu kosmonavt idi. Aleksey Leonov. Aleksey Leonov idi. 800 sualı sual gəlir, diqqətli olun. Çuvaş əsilli Sovet kosmonavtı Andriyan Nikolayevin kod adı Şahin idi. Bəs o 1963-cü ildə kiminlə ailə həyatı qurmuşdu? Qeyd edelim ki, onun ailə həyatı qurduğunun kod adı Qağayı idi. Neft məktəbi? Tereşkova. Valentina Tereşkova. Davam düzdür. Bəs Valentina Tereşkova ilə ailə həyatı qurmuşdu. 2000-2004-cü illər arasında Monqolustanın müdafiə naziri vəzifəsini ölkəsinin ilk kosmonavtı olmuş bu şəxs icra edirdi. Monqolustanın ilk kosmonavtı, bir qədər bəlkə mürəkkəb bir sualdır onun adı. Onun adı Qurraqça idi. Qurraqça. Gəlin. Növbəti mövzu elan olunur şərtli roundda. Şirkətlər və brendlər adlanır mövzumuz. Şirkətlər və brendlər mövzusu olacaq. Oyunçular öz yerini almalıdırlar təbii ki, ilk öncə. Koreya dilində 3 ulduz mənası verən bu texnologiya nəhənginin telefon bazarında turizm. 3 ulduz. 3 ulduz. Pas. İqtisad Universitetinin, Turizm Universitetinin komandasından. Samsung. Heç bir versiya yoxdur, heç bir versiya yoxdur. Keçid alırıq İqtisad Universitetinə. Samsung. 3 ulduz mənası verən bu texnologiya nəhənginin telefon bazarında bir nömrəli rəqibi Apple şirkətidir. Samsung düzgün cavab idi. İkinci cəhətdən düzgün versiyanı eşitdik. 1962-ci ildə Firuz Qanatlı tərəfindən Əskişəhərdə əsası qoyulan bu şokolad və biskvit istehsalı məşğul olan şirkət... Olsun Ülkər. Ülkər səhvdir. Dəniz Akademiyası? Eti. Əskişəhər Spor Klubunun adının, klubunun da sponsorudur, Eti. Düzgün cavab məhz belə idi. 1969-cu ildə Delsi, Hillblom və Linsoy adlı 3 şəxs tərəfindən bu Alman logistika kampaniyasının əsası qoyulmuşdu. Delsi, Hillblom və Lin. DHL. Düzdür, doğrudur. DHL, doğrudur. Korporativ şəbəkələr üçün avadanlıqların istehsalı ilə məşğul olan bu şirkət öz adını San Francisco şəhərinin son hərflərindən götürmüşdü. Şirkətin logosunda Golden Gate körpüsünü görə bilərik. Bu Cisco'dur, bu Cisco. Cisco'dur, bravo. 800 xal. Posterlərdən birində bu iki avtomobil brendi arasındakı mübarizə Picador'la öküzün mübarizəsi kimi təqdim olunmuşdu. İki avtomobil brendi arasında mübarizə Picador'la öküzün mübarizəsi. Söhbət. Hansı cavab, turizm kompaniyası cavab vermək istəyir? Mənim fikrimcə bu Dodge və Lamborghini. Yox. Digər komandalar risk etmirlər. Lamborghini düzdür. Ferrari və Lamborghini. Gəlin. Son olaraq yanacaq adlanan mövzu olacaq şərtli raundda. Yanacaq adlanan mövzu olacaq. Son olaraq şərtli raundda iştirakçılar öz yerlərini ala bilərlər. ...2001-2004-cü illərdə adında yanacaq sözü də rast gəldiyimiz nazirliyin adı məhz belədir. Neft məktəbi ilk olaraq. Energetika nazirliyi. Bəli, energetika nazirliyi. 3 dəfə belədik adını dəyişib. Bu vaxt yanacaq və energetika nazirliyidir. 13 may 2014-cü ildə Manisa şəhərinin məhz bu bölgəsindəki kömür mədənlərində... ...2 komanda düyməni sıxıb. Elgün cavab verir, qısa da məhz bu bölgəsində kömür mədənlərində baş vermiş yanğın nəticəsində çoxsaylı işçi həyatını itirmişdi. Soma düzgün cavabdır. Bu həm 1978-ci ildə İtaliyada əsası qoyulan geyim brendi, həm də basketbolçu Shaquille O'Neal'in ləqəbidir.
4-5 rəqəbi var on ilin. 78-ci İtalya əsası qoyulan game brendi və Şakil onun ləqəblərindən biri. Hansı ləqəblərindən biri? Artıq gecədir, Neft məktəbi cavabını alaraq. Diesel. Diesel, bravo. Məhz Diesel. Cavab doğrudur. Şəhərin havasından kerosin qoxusu gəlir. Kerosin küçədəki toza qarışır və küləyə əsəndə bu toz paltarlarda ləkə qoyur. Burada həmişə küləklər əsir. Knut Hamsun bu sözləri hansı şəhər haqqında deyirdi? Elgün, hansı şəhər haqqında deyirdi? Bəlkə Stockholm. Cavab səhvdir. Cavab səhvdir. Stockholm deyil. Şəhərin havasından kerosin qoxusu gəlir, kerosin küçədəki toza qarışır, küləyə əsəndə toz paltarları ləkə qoyur. Dənəcək cəyməsi. Qara şəhər. Qara şəhər cavabı qəbul olunmur. Turizm. Bakı. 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 Bakıda. Bakı haqqında Knut Hamsun bu sözləri demişdi. 2014-cü ildə Statoil Neft Qaz şirkəti Şahdəniz layihəsindəki payını bu Malayziya şirkətinə satdı. Şirkət yüksələn gəlirləri ilə Asiya və dünyada zirvələrdə yer alır. Vurar mı? Malayziya Şahdəniz layihəsindəki payını Statoil bu Malayziya şirkətinə satıb bu yaxınlarda. Həmin Malayziya şirkətinin adı nə idi? Neyse yoxdur. Petronas. Petronas idi. Gəlin. Round 2 ulaşdı. Oyunun ikinci mərhələsi də sona çatdı. Sırada sirli round var. Sirli roundun qaydaları belə. Oyunçu yalnız öz yerini tutduqdan sonra mövzunun adı ilə tanış olur. İlk öncə oyunçuların sıralanması üçün komandalara vaxt verilir. Silver Round'un ilk mövzusunun iştirakçıları tribuna öz yerlərini ala bilərlər. Xal durumuna baxaq. Dəniz Akademiyası 0, Turizm İnstitutu 300 xal, Ali Neft Məktəbi 900 xal və İqtisad Universiteti 7700 xalla 2 mərhələdən sonra liderdir. Kitab bölmələri belə adlanır mövzumuz. Mən kitabın bölmələrinin adlarını sadalayıram və siz adı tapmalısınız kitabın adını. Gecə yarı göyərtədə tor toxuyanlar, pi əritmə işləri, can verən balina və balinanın ağlığı. İlk olaraq məzahir düymənə sıxıb İqtisad Universiteti. Mobidik. Mobidik. Cavab düzdür. Melville'in məşhur əsəri. Cavab doğrudur. Çılğın çay qonaqlığı, yalancı tısbağanın hekayəsi, donuz və biber, Alisa Möcələ ölkəsində. Kraliçanın kroket sayəsi, dovşan dəliyindən aşağı. Alisa Möcüzələr diyarında. Müəllif kimidir? Lewis Carroll. Lewis Carroll üzdür. Qəbir Qazanın əl kitabı, Çiyin çəkmə, Mənim mübarizəm, eşitdikləriniz Markus Zusakın hansı kitabının bölmə adlarıdır? Qiraətçi. Cavab səhvdir. Sizin cavab? Kitab oğrusu. Kitab oğrusu. 1200 xallıq sual gəlir. Singapurdan Hong Konga sakit okeanı keçərkən San Fransiskoda gəzinti Paspartunun ideal peşəsini tapdığı an. Hansı əsər? 80 gün dünya səyahəti. 80 gün yer ətrafın, dünya ətrafında. Jules Verne'in məşhur əsəri və son sual 1500 xal. Generalın yanında qəti vuruşmalar, məğlubiyyətdən sonra və Bakıya doğru. Eşitdiyiniz bölmələrin Məmməd Səid Ordubadinin hansı əsərindən olduğunu tapın. Generalın yanında qəti vuruşmalar, məğlubiyyətdən sonra Bakıya doğru. Variant var. Hansı əsər Məmməd Səid Ordubadi yaradıcılığına müraciət olunub? Hansı variant var idi? Qılınc və qələm. Yox. Yaxşı. Vuruşmalar, döyüşən şəhər. Döyüşən şəhərdən söhbət gedirdi. Gəlin, mövzusuna çatdı. Sil roundun ikinci mövzusu oynanılır. Təbii ki, əvvəlcə iştirakçılar öz yerlərini almalıdırlar. Buyurun.
İnisialları RB. RB. Belə mövzumuz var. Divin Codino sözü İtalyan dilindən tərcümədə müqəddəs at quyruğu mənasını verir və məhz onun ləqəbi də kimin? Roberto Baggio. Roberto Baggio'nun yüzü. Ya quyruqcuq deyirlər o belə saç. Saç düzümünə görə. Uzaq Hindistanda kitabının müəllifi məhz bu həmyerlimizdir. Uzaq Hindistanda hansı həmyerlimiz, müğənni? Neft məktəbi. Rəşid Beybudov. Rəşid Beybudov. Doğrudur. Rəşid Beybudov. Bu aktyor və rejissorun 1997-ci ilə çəkdiyi Həyat Gözəldir filmi ona ən yaxşı aktyor nominasiyasında Oscar qazandırmışdı. Həyat Gözəldir. 97-ci il. Kim idi? Dənəz Akademiyası? Brad Pitt. Cavab səhvdir. Kobud səhv. RB inisialları. Mövzuya uyğun fikirləşmək lazımdır. Söhbət Roberto Benigni-dən gedirdi. Roberto Benigni. O, bir müddət Douglas Təyyarə şirkətində texniki yazıcı və Uçuş adlı jurnalda baş redaktor olaraq da fəaliyyət göstərmişdi. O, Douglas Təyyarə şirkətində texniki yazıcı və Uçuş adlı jurnalda baş redaktor olaraq fəaliyyət göstərmişdi. O, həm də Jonathan Livingston adlı qağayı əsərinin müəllifi idi. Söhbət? Söhbət Richard Bach-dan gedirdi. Richard Bach. Son sual 1500 xal. 1567-1618-ci illərdə yaşamış bu ingilis aktyoru Hamlet, Otello və Kral Lear rollarının ilk ifaçısı hesab olunur. Fikrimcə, məşhur bir faktdır. Hamlet oynuyordu ilk olaraq. Shakespeare'in elə dövründə. Söhbət? Richard Burbage-dən gedirdi. Richard Burbage. Mövzu yekunlaşdı. Silirant'da növbəti mövzu oynanacaq. Növbəti iştirakçılar öz yerlərini aldıqdan sonra. Buyurun. İtaliya şəhərləri. Şəhərlərə uyğun fikirləşmək lazımdır. Aparılan çoxsaylı eksperimentlər nəticəsində bunun əslində 1290-1390-cı illər arasına aid olduğu müəyyən edilmişdi. Turizm? Roma yanğını. Cavab səhvdir. Düzgün cavab Turin kəfəni idi. Turin kəfəni. Ivano Dionigo məhz bunun hal-hazır ki rektordur. Haranın rektordur? İlk olaraq neft məktəbi? Bologna Akademiyası. Təkrar et. Bologna Akademiyası. Bologna Universiteti və ya cavab qəbul olunur. Bologna Universitetinin rektordur. Cavab doğrudur. 1597-ci illərdə mövcud olmuş bu şəhər dövlətin bayrağı müasir İngiltərə bayrağını xatırladır. 1597-ci ilə mövcud olmuş bu şəhər dövlətinin bayrağı müasir İngiltərə bayrağını xatırladır. Hansı şəhər? İqtisad Universiteti? Genua. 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 Cavab doğrudur. Məhz Genua'nın bayrağı indiki İngiltərənin bayrağını xatırladır. Növbəti sual 1200 xal. 1951-ci il Cannes Kino Festivalında məhz bu filmdə Qızıl Palma budağını qazananlar siyahısında idi. Kömək üçün deyə bilərəm ki, Vittoria De Sica'nın filmidir. Mövzumuz isə İtaliya şəhərləridir. Düzgün cavab Milanda möcüzə idi. Milanda möcüzə, Vittoria De Sica. Son sual 1500 xal. Bir qədər çətin alınıb mövzu iştirakçılarımız üçün. Fabrizio Del Dongo'nun anadan olmasından ölümünə qədər olan hadisələri 1839-cu ilə aid bu mənbədən oxumaq olar. Mənbənin müəllifi isə Stendhal idi. Stendhal. Düzgün cavab? Parma monastırı. Parma monastırı. Silir Out'da 4-cü mövzu oynanılmalıdır. İştirakçılar öz yerlərini ala bilərlər. Gözləyirik.
Traktor adlanan mövzu olacaq. Traktor. Məhz bu ölkənin SSR vaxtı olan gerbində qırmızı traktorla yanaşı. Turizm? Belarus. Cavab səhvdir. İqtisad Universiteti? Belarusiya deyilsə olsun, Tacikistan. Səhvdir. Məhz bu ölkənin SSR vaxtı olan gerbində qırmızı traktorla yanaşı neft buruqları da təsvir olunmuşdu SSR vaxtında. Neft buruqları. Hansı ölkə? Söhbət Azərbaycandan gelirdi. Hər zaman belə suallar da olur. Yakov Lisinka adlı traktorçı 1961-ci ildə onu qarşılayan ilk şəxsidir. 61 isə yəni ki, Gagarinə qarşılayıb. O müsahibəsində qeyd edir ki, partlayış traktorun səsini belə boğmuşdu. Hadisələr dəqiq olaraq 12 apreldə baş vermişdi. Yuri Gagarini. Düzün cavab. Mil düzündəki safozlardan birinin traktorçular briqadırı işləyən bu şəxs texniki təhlükəsizlik qaydalarına əməl etmədiyi üçün 1963-cü ildə faciəvi şəkildə dünyasını dəyişmişdi. Mil düzündəki safozların birində söhbət faciəvi şəkildə həyatını, dünyasını dəyişmiş söhbət Sevil Qaziyevədən gedirdi. Sevil Qaziyeva. Vladimir Vysotski mahnılarının birində məhz bu aparatı Ay traktor adlandırmışdı. Məhz bu aparatı Vysotski Ay traktoru adlandırmışdı. Ay traktoru nəyi adlandıra bilərdi? Nəyi? Lunaxodu. Lunaxod. Təbriz derbisi bu iki futbol klubu arasında baş tutmaqdadır. Maraqlıdır ki, İstiqlal bir də traktor. İstiqlal Tehranın komandasıdır. Təbriz derbisi bu iki futbol klubu arasında baş tutmaqdadır. Maraqlıdır ki, Böyük Ağa Haziyev müxtəlif vaxtlarda hər iki klubun baş məşqçisi vəzifəsində işləyib. Biri traktor. Yox, Persepolis də Tehrandır. Maşınsazi. Maşınsazi. Traktor sazi və maşınsazi. Düzgün versiya var idi, eşidirdim. Traktor sazi və maşınsazi, Təbriz derbisi. Gəlin. Son mövzu oynanılır sizlərə. Altta son iştirakçılar öz yerlərini alsınlar. Dəri adlanır mövzumuz. 12.000 inəyi dərisi üzərində yazılan bu müqəddəs kitab 815 fəsildən ibarətdir. 3 komanda turizm qabaqlayıb. Quran-Kərim. Cavab səhvdir. İqtisad Universiteti. Avesta. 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 12.000 inəyi dərisi üzərində. Ekzema adlı dəri xəstəliyindən əziyyət çəkən bu şəxs qonaqlarını bəzən müalicəvi vanna da qəbul edirdi. Kim? Bəlkə Marat. Marat, Jean-Paul Marat. Elə orada da qətlə yetirilmişdi. Kim tərəfindən? Korda. Şarlota Korda, düzdür. 2011-ci ildə Pedro Almodovar tərəfindən çəkilmiş bu filmdə yaşadığım dəri, içində yaşadığım dəri. Cərrah Robert Redgardı Antonio Banderas canlandırır. İçində yaşadığım dəri. Cavab düzdür. Cavan və pulu ilə istədiyi hər şeyi ala biləcəyi qədər zəngin və ölümsüz olmaq istəyən Rafael de Valentin bir gün antik dükana girir. Eşitdiyiniz süjet məhz bu əsərdəndir. Şagren dərisi. Şagren dərisi, bravo! Honoré de Balzac. Cavab doğrudur. Onlar hamısı ağardılmış cins şalvar, ayaqlarında Dr. Martens çəkmələri geymişdilər və hamısı keçəl idi. Şərhçi Ian Walker kimlər haqqında belə deyirdi? Dr. Martens çəkmələri, onları mən deyim ki, belə ayrılmaz bir atributu da ona ayaqlar üçün boks əlcəyi deyirlər Dr. Martens çəkmələrinə və hamısı keçər idi. Çəkmə ayaqda skinhead-lərdən söhbət gedirdi. Skinhead. Gəlin. Skinhead. Beləliklə oyunun 3-cü mərhələsi də yekunlaşdı. Sırada fərdi raund var. Fərdi raundun qaydaları belədir. Bu mərhələdə komandadan yalnız bir nəfər oynayır. Və mən indi komandaların kapitanlarına müraciət edirəm. 11.300 xalla İqtisad Universiteti komandası 3 mərhələdən sonra liderdir. Komandanın kapitanı Elgün Abdurrəhmanov ilk olaraq seçimini edir. Kim oynayır? Özüm oynayacağım. Kapitan özü fərdi raundda komandanı təmsil edir.
Ali Neft Məktəbinin komandası 4200 xalla ikinci sıradadır. Komandanın kapitanı Güldənə Hidayətli öz seçimini edir. Kim oynayacaq? Yusif Əliyev. Yusif Əliyev komandanın seçimi məhz belədir. Dəniz Akademiyası komandanın kapitanı Orxan Hüseynov. Qocayev Kənan. Kənan Qocayev komandanı təmsil edir. Və son olaraq Turizm İnstitutunun komandası kapitanı Orxan Mayalovun seçimi. Əli Əsgərzad. Əli Əsgərzad. Komanda son oyuncusunu da təyin etdi. Fərdi raunda başlayırıq. İlk öncə fərdi raundun mövzuları ilə tanış olaq. Müqəddəslər, musiqi alətləri, saitləri U, qadın siyasətçilər, məşhur Danimarkalılar. Başlayaq. Əlidən, Turizm İnstitutu. Musiqi alətləri. Musiqi alətləri olmayacaq. Dəniz Akademiyasında Kənanın seçimi nedir? Qadın siyasətçilər. Qadın siyasətçilərdən imtina olundu. Ali Neft Məktəbinin komandası. Məşhur Danimarkalılar. Məşhur Danimarkalılar da çıxdı. Qaldı ki mövzumuz müqəddəslər və saitləri U. Saitləri U-nu oynayaq. Saitləri U adlanan mövzu oynanılır. Fərdi raundda komandaların seçimi məhz belədir. Pəncab, Tamil, Telugu, Kanada. Urdu dilində danışırlar. Urdu cavabı səhvdir. O birisi deyəndə. Pəncab, Tamil, Telugu, Kanada, Malayala, Marath, Oriya, Bengal, Gujarat və Nepal dillərində bu söz müəllim anlamına gəlir. Hansı söz? Əli düyməni çıxıb. Uruq. Təkrar et. Uruq. Quruq? Aydın təhlifiz et. Uyuq. Yox, cavab səhvdir. Quru. Quru. Bax, bu cavab düzdür. Quru. Müəllim, quru. Bəzi tarixçilər güman edir ki, İraq sözünün mənşəyi həmin ölkədə yerləşən... Uruq tayfaların adından. Bu qədim şəhərlə bağlıdır. Uruq. Cavab düzdür. Saitləri U mövzusundan növbəti sual tapıldı. 1200 xallı sualı oxuyuram. 1958-ci ildən başlayaraq onu hazırlamaq və satmaq istəyən aşbazlar mütləq lisenziya əldə etməlidirlər. Çox sayılı, belə deyək, insanların ölümünə səbəb olub. Hətta belə bir rəvayət də var ki, əgər aşbazın hazırladığı bundan kimsə ölsə, o gedib xarakir etməlidir. Sizin cavab? Hansı versiya var? Vuraram, sushi. Sushi-də saytlar U deyil, cavab səhvdir. Fugu. Fugu, məhz fugu. Fugudan söhbət gedir, fugu balığı. Çox dadlı balıqdır, həm də eyni zamanda təhlükəlidir. Saytləri U mövzusunun növbəti sual belədir. Göyərçin kimlər dəstəsinə daxil olan bu quş növü? Bəlkə qumru. Ölkəmizdə həm də qadın adı kimi istifadə olunur, qumru. Düzdür. Və 2000 xallıq sual oxuyuram. Fransanın Honfleur şəhərində Yuri Grimo və Vladimir Seslerin layihəsi əsasında qoyulmuş abidə məhz bu faciəvi qəhrəmana həsr olunmuşdu. Yuri Grimo və Vladimir Seslerin layihəsi əsasında qoyulmuş abidə məhz bu faciəvi qəhrəmana, ədəbi qəhrəmana həsr olunmuşdu. Saitlər U. Söhbət. Mumudan gedirdi. Mumu. Oo. Gəlin. Beləliklə oyunun 4-cü mərhələsi yekunlaşdı. Fərdi raun sona çatdı. Hal durumuna baxırıq. Turizm İnstitutu -2500, Dəniz Akademiyası -1700, Ali Neft Məktəbi 4200 xal və İqtisad Universiteti 14500 xal. Qaydalara əsasən hər qrupdan yarım finala 2 komanda çıxır. İndiki halda İqtisad Universiteti və Ali Neft Məktəbi digər iki rəqibləri üçün əl çatmazdı. İqtisad Universitetinin komandası oyunun qalibi kimi, Ali Neft Məktəbinin komandası isə ikinci yerin sahibi kimi yarım finala vəsiqə əldə edir. Xəmsə raunda olmur. Təbrik edirik. Beləliklə, qaliblər artıq müəyyən olundu. Son olaraq oyunun ən yaxşısı mükafatlandırılacaq. Bugünkü oyunun ən yaxşısına tərəfdaşımız
National Geographic Azərbaycan jurnalından 6 aylıq abunə sertifikatı, eyni zamanda digər tərəfdaşımız London School'dan 2 aylıq kurs hədiyyə olunur. Bugünkü oyunun ən yaxşı oyuncusu Dövlət İqtisad Universitetinin komandasından Urfan Orucov elan olunur. Belə, daha bir oyunun sonuna çatdıq. Universitet Ligasında daha iki yarı finalçı müəyyən olundu. Düz bir həftədən sonra C qrupunun oyunda yenidən görüşürük. Sağ olun, salamat qalın.